Tabii. Əziz dostlar, dəyərli həmkarlar, hər birinizi salamlayırıq. Bakıda keçiriləcək Şahmaçı Dünya Kubokunun açılış mərasimindən öncə rəsmi şəxslər və şahmatçılarımızın mətbuat konferansında hər birinizə xoş gəlmişsiniz deyirik. Dear friends, ladies and gentlemen, media representatives, before the opening ceremony of the FIDE World Cup event here, we do certainly welcome and greet and ask questions to the officials from FIDE. Yay ayları olmasına baxmayaraq çox böyük maraq hiss edirik və bugün də mətbuat konferans salonunda ölkədə fəaliyyət göstərən, eyni zamanda kənardan yarışa gələn çox sayı media var, xarici media. Hər birinizə bugün bizə vaxt ayırdığınız üçün təşəkkür edirik. But in spite of the hot weather here in Azerbaijan, we still have garnered attention to this event. We have invited many international media representatives here as well. İlk olaraq Dünya Kupasına bağlı fikirlərimizə çatdırmaq üçün söz verilir Azərbaycan Sports Gənclər və İdman naziri Farid Gayibova. Is welcome Minister of Youth and Sports, Mr. Farid Gayibov, Azerbaijan. Sağ olun, çok sağ olun, teşekkür ederim. Hamınızı salamlayıram. Bilirsiniz ki, böyle Azerbaycan, asil tərcümə edəcəksiniz. Siz onda mən saklayayım, ben yaxşı çalışanlarla vaxtında dayanır. Bilirsiniz ki, Azerbaycanda bu illəri birçok mötəbər yarışlar keçirilibdir və keçirməyə planlaşdırılır. Many international events has been hosted and Azerbaijan is planning to host many other international events. Bilirsiniz ki, bu illəri ümumilizliyin adı olmasını üzülüyün əsrinin Azerbaycan'da və bu idman növüdə şahmat idman növünün inkişafı ümumilizliyin bağlıdır. Of course, this year we're celebrating the centenary. It's the birth of the former president of Azerbaijan, Arkady, and you know the development, the growth of the chess as a sport is very much dedicated, is interlinked with his name in person as well. Bu yaxınlarda Azərbaycan Şahmat Federasiyasının təqdimatında filmə baxarkən bir daha sübut olunduğu. Which was once again witnessed in one of the movies that was shot, that was dedicated to FIDE up there, with the history of chess that was also very much depicted. Ben deyəlim ki, mən bilir ki, kəndə şahmat Azərbaycanda şahmat məktəbi haqqında danışarkən, mən qeyd edirəm ki, biz Azərbaycanda dünya çempionu yetişib və Azərbaycan şahmatçılarının kifayət qədər nailiyyətləri var. Sizin şahmatçılarımız Azərbaycanda dünyayı tanımlıyor və nəinki Azərbaycanda, bütün dünyada tanımlıyor. And of course, before I pass the floor to the president of the Chess Federation of Azerbaijan, Mr. Mahir Mammedov, will certainly lay out about the chess perspectives alongside the chess schools in Azerbaijan. I'll have you know that there are world champions come from Azerbaijan, and that there are many chess players who are internationally reputed and well known all around the world as well. Təbii ki, bu cür yarışlarda həm bu idman növünün təbliğatı üçün təbii ki, böyük rol ümumiyyətlə bilirsiniz ki, Azərbaycanda idman dövlət siyasəti və dövlət tərəfindən sanki başçısı Ahmed tərəfindən idmançılara, şahmatçılara qayğılardır. And this kind of international tournaments do put Azerbaijan international in a global map. But of course, that's been part of the state policy that is pursued actively by the head of the state, Mr. Ahmed himself. Və mən inanıram ki, bu yarışlarda, necə ki, digər yarışlar keçmişdir, bu yarışlarda çox yüksək səviyyədə təşkil olacaq. Çünki mən bilirəm ki, Azərbaycan Şahmat Federasiyası Mahirlərinin rəhbərliyi altında təşkilat komitəsində necə səyəli bu yarışlara hazırlaşdılar. And just like the previous events that have been held in Azerbaijan quite successful, this case will not be in isolation. That is, this chess tournament led by Mr. Mahir Mammedov of the Chess Federation and organizing committee will be yet another success story to go down in the history. Mən beynəlxalq Şahmat Federasiyasının rəhbərini, Arkady Dvorkovich Azərbaycanlı bir daha salamlayıram. I also welcome and greet him, Mr. Dvorkovich, here in Azerbaijan for the Chess Federation. İlk səfəridir, bizim yaxşı binasının rəhbərimiz var. His first visit, Bu insana mən təşəkkür edirəm ki,
şahmat idmanlarını bütün dünyada çok yaxşı seviye, yüksek seviyede təbliğ edir. And I'm very glad that he's been certainly and advocating for the case of the chess all around the world, which we're very grateful. Bir daha ona ve onun rəhbərliyi etdiyi federasiya, onun icra komitəsinə Azərbaycanla inandırmaları üçün təşəkkür edirik. And we personally thank him and we appreciate his personal trust alongside the organizing community to make the final decision to host and organize this tournament in Baku. Və təbii ki, bütün idmançılara yarışlarda uğurlar arzu. And of course, last but not least, I wish success to all the chess players in this tournament. Teşekkür edirik dostlar, indi sizlər. Dünya Kupası ikilərində Beynəlxalq Şahmat Federasiyasının prezidenti Arkady Dvorkovich. Let's hear this now from Arkady, please. Thank you, dear colleagues, media representatives. I'm happy to welcome all of you at the beginning of the FIDE World Cups here in Baku, in Azerbaijan. Həmkarlar, media nümayəndələri burada Bakıda Dünya Kubokunun açılış mərasimində mətbuat konferansını hamınızı salamlayıram. It's almost 1 year since the day when the President of Azerbaijan Republic supported hosting this top-level event of FIDE in Baku. Bəli, FIDE belə bir yüksək səviyyədə tədbirin keçirilməsinin sonuncu dəfə Cənab Prezidentin təbrik dəstəkləməsindən artıq bir vaxt keçir. And we are deeply thankful for that and of course for the support of the Ministry of Youth and Sports and personally Minister Farid Gayibov, and of course Azerbaijan Chess Federation and President Mammedov. Azərbaycan Respublikası Gənclər Nazirliyi, İdman Nazirliyi Fərqlərindəki Şahmat Federasiyasının prezidenti Mahir Mammedova da məhz bu işdə göstərdiyi dəstəyə görə minnətdarlığımızı bildiririk. Chess in Azerbaijan has a very long tradition and it's one of the leading chess countries in the world. It hosted previously the Chess Olympiad back in 2016, of course before the World Cups. Now here leaders of Azerbaijan team here at the press conference, Teimour, Radjabov and Gunay, and we really appreciate the successes of Azerbaijan chess. Və əvvəl də Azərbaycan heç də belə bir mötəbər tədbir ilk deyil. Azərbaycanda da bundan əvvəl bildiyiniz kimi 2016-cı ildə Şahmat Olimpiyadası ondan sonra Dünya Kuboku və bugünkü çox mötəbər bir FIDE Dünya Kuboku, Şahmat Dünya Kubokunda Azərbaycanda bu yüksək səviyyədə keçirilməkdədir ki, bizim bildiyiniz kimi beynəlxalq səviyyədə qrəsmeysterlərimiz xanımlardan Gunay xanım və Teimour Radjabov da bugün belə yüksək səviyyədə Azərbaycanı təmsil edirlər. It's really a tough job to put together such a big event, such a big competition that involves dozens of countries, around 100 countries, and more than 300 players. Was an open and women competition, and I would like to thank the whole organizing team, the Federation, the Ministry, all the authorities, arbiters, media, fair play officers, technical staff for the efforts to create best possible conditions for players. Və qeyd etmək lazımdır ki, sözün həqiqi mənasında belə bir mötəbər iri miqyaslı tədbiri ərsəyə gətirmək təşkilatçılıq nəzər nöqtəsindən asan məsələ deyil. Yüzə yaxın ölkə 300-dən çox iştirakçı, hətta burada açıq turnirdə iştirak edəcək oyunları da nəzərə alsaq, həm təşkilatçılara, həm aidiyyat üzrə müvafiq qurumlara, nazirliyi, texniki iş heyəti, media və digər zəhməti olanların hamısını şübhəsiz biz qiymətləndiririk. I'm confident that jointly FIDE with local organizers will be able to preserve such excellent conditions throughout the event and we'll make sure that players will have all the conditions to show their best qualities and talents and their ambitions to win the World Cup and to get spots in the candidate tournament with the list. But of course, success will come only to a few, but I wish good luck to everyone. Düzdür, eyni zamanda yerli təşkilatçılıq və FIDE ilə birgə əməkdaşlıq sahəsində biraz öncə qeyd etdiyim yaradılan bu gözəl şərait turnir boyunca təmin ediləcəkdir və mən əminəm ki, oyuncular da, iştirakçılar da turnir boyunca öz mümkün qədər yüksək səviyyədə bacarıq, qabiliyyət və keyfiyyətlərini nümayiş etdirə biləcəklər və əminəm ki, təbii ki, bunun da sayəsində kifayət qədər qələbə əzmini, iddialarını bir daha ortalığa qoyacaqlar. Biz amma buna baxmayaraq nəticə etibarilə qaliblərin sayı təbii ki, daha az olacaq.
I expect the fair play to prevail, and I'm sure that spectators all around the world will be happy to see their role models here in Baku playing their best chess, and we'll have a lot of fun. Və fair play, ədalətli oyun əminəm ki, qələbə çalacaq nəticə etibarilə və eyni zamanda bu turniri izləyənlər hamısı çox möhtəşəm, gözəl oyunlardan zövq alacaqlar. Thank you. Təşəkkür edirəm. Teşekkür ederiz dostlar. Söz verilir Azerbaycan Şahmat Federasiyası Prezidenti, Beynəlxalq Şahmat Federasiyası Vitse-Prezidenti Mahir Mammedova. Mahir Mammedov, Prezident Azərbaycan Chess Federation. Aziz medya nümayəndələri, əziz qonaqlar, mən də sizi bugün bu açılış mərasimində salamlamaq istəyirəm və Cənab Nazir Farid Gayibovun sözlərinə qoşulub Arkady Dvorkovich, FIDE prezidentini Azərbaycanda salamlamaq istəyirəm. And dear ladies and gentlemen, dear media representatives, I welcome all of you to the opening ceremony, certainly subscribing to the previous view of the Minister of Youth himself, and I'd like to also welcome Mr. Arkady Dvorkovich. Thank you very much. Artıq söylənildiyi kimi bu Azərbaycan tarixində ilk dünya kuboku deyil. Ümumiyyətlə dünya kuboklarının sayı kifayət qədər qısadır və keçirilmə sayıları kifayət qədər qısadır və bu sırada Azərbaycanın artıq ikinci dəfə bu mötəbər turniri qəbul etməyi bu Dünya Şahmat Federasiyası tərəfindən Azərbaycana göstərilən bir etimaddır. Because there aren't many great histories around the world in terms of hosting such World Cups, which is given the short history, we're very much grateful to FIDE that for the second time they bestowed such great trust to Azerbaijan to organize and host such a second international World Cup event in Azerbaijan. Böyük məmnuniyyət hissi demək istəyirəm ki, bu Dünya Kubokunda rekord sayıda Azərbaycanlı iştirakçı çıxış edəcək, 18 iştirakçı, onlardan 13 kişi, 5 qadın. Dünya Şahmat kuboklarının tarixində Azərbaycanlı iştirakçıların bu qədər böyük nümayəndəliyi olmamışdır. And this is, by the way, this tournament will set a record domestically speaking, since from Azerbaijan, 18 players, 15 men and 13 men and 5 women representatives players are going to entertain this chess tournament. Artıq söylədiyim kimi təşkilatçılıq təcrübəmiz olduğuna görə heç bir şübhə ola bilməz ki, yarışlar yüksək səviyyədə keçəcək və dünya şahmat sevərləri yüksək səviyyəli həm təşkilat, həm də barışmaz, ədalətli oyun görəcəklər. And of course, given the past hosting organizational history in Azerbaijan, we have no doubt whatsoever that the chess players as well as the spectators will witness yet another unprecedented, very unwavering and tireless, very spirit of play to be demonstrated by all the players here. Xüsusilə mənə xoşdur ki, bizim bu press konferansiyada Azərbaycan şahmatının liderləri iştirak edirlər. Bunlardan əlbəttə Teimour hamını tanıyırsınız. Teimour Azərbaycanı fəxr edir və 2019-cu ildə hələ bizim dünya kuboklarında qalib gələn yeganə nümayəndəmizdir. It was a particularly pleasing fact that this event is being certainly witnessed by two internationally well-known chess players of Azerbaijan, and Teimour Radjabov, who is sitting on my right, who certainly happens to be the only one who has won the World Cup back in 2019 from Azerbaijan. Və Gunay Mammadzada Azərbaycan qadın şahmatının lideridir və artıq bugünə qədər sayılan qələbələri var və bundan sonra da ümidvaram ki, Gunay'ın qələbələrinin sayı artacaq, həm şəxsi, həm də komanda yarışlarında. And of course, Gunay Mammadzada was the leader of Azerbaijan chess master woman. I believe that she already has many achievements on her name, but I believe that many more achievements will follow in the future as well. Bizim bütün 18 iştirakçılar və o cümlədən bütün dünya şahmat kubokuna Azərbaycana etimad edib, etibar edildiyinə görə bütün şahmatçılara uğurlar diləyirəm, ədalətli oyun diləyirəm və sizlərə gözəl partiyalara baxıb həzz almaq diləyirəm. And I wish fair play game to all the chess players, including 18 local Azerbaijan chess players, and I wish a great tournament to all of you. Thank you. Əziz dostlar, qeyd olduğu kimi artıq burada bizim eyni zamanda tanınmış şahmatçılarımız, dünya bunun qalibi, 3 qat Avropa çempiyonu Teimour Radjabov, Avropa çempionatının mükəmməlçisi Azərbaycan Milli Komandanı lideri Gunay Mammadzada mətbuat konferansında iştirak edir. Söz indi sizlərdir, biz sizin suallarınızı gözləyirik, rica edirik, öncədən özünüzü təqdim edəsiniz. Dear media, we also given the two well-known chess players from Azerbaijan, so you're welcome to entertain your questions, please. Buyurun,
Спутник Азербайджан, Теимур, Шахид. Если позволите, несколько вопросов, в первую очередь Аркадию Дворковичу. Обсуждали ли вы планы с Магнусом Карлсоном, если он станет призером Кубка мира? Mr. Arkady, Mr. Arkady, I have a question. Have you discussed the plans of becoming a winner with Carlos Magnus himself? Magnus Carlsen himself? Well, I'm sure. Siz sual veriydi ki Magnus Carlsen dünya şampiyonu hansı ki artık bu ayda devam etmek istemiyor. O dünya kupasında iştirak edip bilirsiniz. Onun kariyerinde yalnız bu titul yoktu. Sual ona ibarət ki eğer dünya kupasını kazanarsa Magnus Carlsen yeniden şampiyonluğa iddiaçıların sırasına başlıyor. Sual oldu, siz onunla bu barədə söhbət etmişsiniz, yəni o titul üçün yeniden mübarizə aparacaq mı? Well, first of all, I'm sure that Magnus has a plan to win the World Cup. He never did it, unlike Teimour. So he has an ambition to win this top-level event. Belki bu top seviyede turnirde galip gelmek istiyor. Biz de belki Teimour'a orada farklı olarak bu titula gelemiyor ama böyle bir iddiası var tabii ki. I think everyone can see that he now enjoys playing chess without huge pressure that he had been the world champion. Ama belki indi üzerinde dünya şampiyonu tecrübe olmadan bile rahat şekilde teziksiz ileride şahmat oynamaktadır. But first of all, competition is going to be very strong, so it's not guaranteed that he will manage to do it. Düz rekabet oldukça çok gergin olacak, kızgın olacak. Ona göre zamanet yok ki bu titulu. Secondly, it's only his own choice and his own will that will eventually lead to the decision whether he will participate in the candidate tournament. Mammadzada turnirde iştirak edip elememeye şahsen onun vereceği ve iradesine nasıl olarak vereceği kararda nasıl olacak. And he is not going to discuss this with anyone, including himself. Yani tabii ki meselenin hiç kimse de müzakere etmeye niyetli. Еще один вопрос Аркадию Дворковичу. Прошлый ваш визит вы подарили шахматной федерации, если не ошибаюсь, 13-ю доску, которая использовалась на 12-й партии матча «Непомнящие дермежи». Хотелось узнать судьбу остальных досок. Sual ona ibarət ki, dünya çempionatı görüşləri hər biri ayrı-ayrı taxtalarda keçirildi və onlardan biri FIDE rəhbərliyi tərəfindən Azərbaycan şahmat lövhəsinə təqdim olunub. 13-cü partiyanın sual ona ibarət ki, digər oyunlarda olan şahmat lövhələrinin talihlidir. The first, Mr. Arkady, one of the 13th game that was played, the chessboard was given to Azerbaijan. What about the remaining in the chessboards? What will be happen to those chessboards in terms of the final destiny? I will keep some secrets. You can certainly imagine that a couple of boards went to the national federations who were represented by players, including China and Russia. Bəzi sirləri təbii ki, açıqlamaq istəməzdim, amma lövhələrdən bir neçəsi iştirakçıların da oynadığı ölkələrə aid olduğu Çin və Rusiya idi. One of the boards will be presented in the Chess Olympiad in Budapest at 100-year anniversary of FIDE next year. Gələn FIDE-nin yaranmasının 100 illiyi münasibətilə gələn Budapeştdə Macaristanda keçiləcəyindən lövhələrdən biri oraya federasiya təqdim edəcək, Macaristan Şahmat Federasiyası. We have plans to create FIDE Chess Museum, so one of the boards will go there. There's some other boards from other World Championship matches. Belə ki, planımızda FIDE-nin dünya şahmat muzeyini yaratmaq niyyət məqsədimiz var, planımız var və biri və digər təbii ki, turnirdə oynanacaq və oynanacaq şahmat lövhələrdə həm də muzeyə bağışlamaq məqsədimiz. And I would not exclude that maybe we will organize auctions to give an opportunity to some chess lovers and those people who collect legendary pieces to get those. Və ideyalardan da biri həmin o şahmat lövhələrini, oynanmış şahmat lövhələrini hərracılar vasitəsilə də gələcəkdə istər şahmat, sıravi şahmat sevərlərə də əldə edilməsi üçün də çox güman ki, hərracılarda da onların satılması mümkün variantdır. И последний вопрос от меня, Mahirу Mammedovу. Азербайджан принимал всевозможные турниры самого высокого ранга по шахматам.
не проводили только турнир претендентов, но были близки к этому, но перенесли по ряду обстоятельств в Лондон. И матч назвали чемпионом мира. Будут ли у нас в ближайшие годы либо матч, либо турнир претендентов? Спасибо. Sual Mahir Mammedova idi. Azərbaycan müxtəlif səviyyəli şahmat yarışları keçirib. Yalnız bu yarışlar turniru olub və çempionluq maçı bu yarışların keçirilməsi və təşkilatlanma hansı müzakirə var mı? So the question is, Azerbaijan has hosted a number of the prestigious events, except the candidates and the championship tournament. Are there any plans in the future to host this as well in Azerbaijan? Siz özünüz söylediniz ki Azerbaycan en yüksek seviyeli yarışlar geçirip ve tecrübe var. FIDE Azerbaycan'a belə yarışları çok hevesle geçirmeye icazə verir ve biz bu vaxtaşırı yarışların geçirilmesi için, büyük yarışların geçirilmesi için geçirilen bu konkurslarda iştirak edirik. Bunu siz dediğiniz yarışları istisna edilir olmaz. Biz doğrudan da birinci defa ihtiyaçların maç turniri geçirmeyi ideyasına yaxınlaşmışıq. Planımızda olur. Hal-hazırda bu planlarda var. Elbette Cənab Nazirin yanında bu arada bu tam yəqinliyi ilə itiraflaya bilmərəm. Çünki bu Azərbaycan Şahmat Federasiyasının qərarı olmur, bu dövlətin qərarı olur. Dövlətin nümayəndəsi burada Cənab Nazir Farid Gayibovdur. Və ümidvaram ki, biz bu mərhələyə çatacağıq. Of course, as you pointed out earlier, Azerbaijan has hosted yet quite similar international events, and yet indeed we're very close to hosting such an event in the future. But this is not all those options in terms of organizing this candidates tournament as well as another world championship in Azerbaijan are not ruled out yet. I'm speaking this in front of right next to the Minister of Sport and Youth, given the fact that it's a decision to be organized and jointly made with the government of the state and the ministry itself as well. Teşekkür edirik. Thank you very much. İstərdim Fikir Gözəlli Aslı kanalı. Mr. Fikar Al-Ghazali from Azerbaijan TV. Yani bir sualım Arkady Dvorkovich'e, FIDE'nin prezidentine, diğer sual ise Mahir olacak. İstərdim birinci sual verip, son vaxtlar sürətli oyunlar üzrə yarışlar, klasik oyunlar üzrə turnirləri xeyli sıxışdırdı, demək olar ki, aradan çıxartmaq üzrəydi. Və bununla əlaqədar belə bir fikirlər də söyləndi ki, gələcək artıq sürətli oyunlar üzrə turnirləridir. Hətta bu oyunları, yəni bu turnirləri yay olimpiya oyunlarının proqramına daxil eləmək haqqında söz-söhbətlə çıxdı. Yəni bununla bağlı perspektivlər necədir bilmək istərdik və bilirik ki, Şahmat Olimpiyadası keçirilir FIDE'nin bayrağı altında. Bu yay olimpiya oyunlarının proqramına daxil edilməsi perspektivlər necədir və ümumiyyətlə bu lazımdır. The question goes to the FIDE president, Mr. Arkady, to you, that we have been observing and witnessing the very propensity of rapid chess that's been squeezing out classical games that we were so used to. So, and there are certainly, we keep hearing say that most probably going in the future down that path, somehow the rapid chess games can be certainly incorporated to the Summer Olympic Games, given the very much inclination and propensity of the rapid chess that's certainly overcoming in a way, squeezing out the classical chess games. What are the future perspectives in terms of incorporating these rapid chess games into Summer Olympiad? Thank you. First, the trend is clear towards faster games, and spectators love it. And of course, for television, for spectators, it's more exciting for millions of spectators, not just for people who understand each and every move. It's more exciting to watch faster games. We know how good TV product should look like. Should be within 2-3 hour frame normally, not classical 5-6 hour time intervals. So it's clear that the trend is towards speeding up the formats, but I still think that there is place for both classical rapid and blitz and formats, and it makes the whole chess
environment more harmonious and gives options to all players in different ways. And I agree with Ricardo Nakamura, who said that it's quite a change. Just to start thinking a bit over the board after playing so many great games. What about perspective? I don't think. Və qeyd etmək istərdim ki, həqiqətən doğru vurğuladınız, belə bir tendensiyaların, meyllərin sürətli, rapid və blitz şahmat oyunlarının geniş vüsət aldığını və bunun xüsusilə də televiziya productionları üçün necə kifayət qədər maraqlı olduğunu görürük. Yəni, bildiyiniz kimi, klasik şahmat oyunları 5-6 saat çəkə biləcəyi halda, sürətli şahmatda, rapid blitzdə, yəni daha qısa zaman kəsiyində, olduqca çoxlu sayılı, yəni 2-3 saat ərzində oyunların oynamağı televiziyalar üçün də kifayət qədər gəlir kontekstdən olduqca faydalıdır. Və yenə də qeyd etmək lazımdır ki, amma qeyd etdiyiniz sürətli şahmatla yanaşı həm blitz olsun, klasik oyunlar, rapid olsun, bunların bir sıra oynayan şahmatçıları var ki, onlar üçün bu həm klasik oyunları oynayan üçün də gərək bərabər imkanlar yaradılsın və Nakamura da vaxtında söylediği kimi, ama bir tərəfdən də olduqca rapid və blitz sürətli şahmatları oynayandan sonra başqa şeyləri düşünməyə belə insanın halı qaldı. Our strategy, FIDE strategy, is very clear. It is to prove to the Olympic families that chess can be an attractive part of Olympic Games. Bəli, bizim də FIDE ailəsi olaraq Olimpiyada üçün də maraqlı bir ola biləcəyini düşünürük. We've tried rapid and blitz formats at a number of continental and regional competitions, including Asian Games, African Games, European Games, South American Games, Central and Caribbean Games. Deməli, gördüyünüz kimi bir sayıda genelde qitə səviyyəli, istər Asiyada, Afrika və Amerika qitələri səviyyəsində keçirilən qitə turnirlərində bəli, sınanıb artıq. The most prominent recent example is inclusion of chess into Olympic esports series, and it was also in fast formats. Və maraqlı bir son tendensiyalardan biri Olimpiyadanın elektron idman növündə, bildiyiniz kimi e-sport növündə artıq sınaqdan keçirilməsi oldu, xüsusi formatıyla. And Global Chess League that was created with the partnership of Mahir and FIDE was an exciting competition for spectators, and it was also a rapid format. Və gördüyünüz kimi, Mahir ilə birlikdə həyata keçirilən və səylənən bu turnirdə kifayət edən izləyicilər tərəfindən də böyük rəğbətlə qarşılanmışdır. So step by step we are moving in this direction. So eventually I think we have a chance to see a chess player becoming the Olympic champion. Və addım-addım, tədricən, yəni söylədiklərinin fonunda biz zəmincə ona doğru gedirik və yəqin ki, bir gündə artıq şahmat oyuncularının Olimpiyada qalibi olacağı gündə artıq uzaqda olmayacaq. Çok sağ olun. Ben növbəti sual vermək istərdim. Yəni, bu sualı Mahir müəllim, Farid Gayibov. Hər ikisine aid olacaq. 2015-ci ildə Dünya Kuboku keçirildi və o vaxtda mütəxəssislər və şahmatçılar hamı bir ağızdan dedi ki, bu Dünya Kuboku tarixində ən yaxşı yarışdır. Və indi də Bakıda Dünya Kuboku keçirilir. Ondan əvvəl Olimpiyada olmuşdu və bunlarda da hamısında deyilirdi ki, Bakıda ən yaxşı yarışlar keçirilir. Ümumiyyətlə, bunların parametrləridir və digər ölkələrdə niyə belə yaxşı yarışlar keçirilir? Yəni, biz nədə qalib gəlirik? Nədən irəli çıxır? If you recall back in 2015 in the World Cup that was held, which was quoted and cited with the best tournament out there, and I reckon all the events internationally acknowledged and renowned event that I held in Azerbaijan are eventually getting the international recognition. So we would like to find out what are the dimensions and the main factors that certainly pave the way for such, if you will, acknowledgements, and why are the countries and what are they lagging and lagging behind that they are not as good as organizing such international levels in Baku. Bazı mənə təcrübə gəldiniz, bu sual nələr var, Mahir də attı mənim üstümə o tərəfdən. Halbuki mən şahmat federasiyaya heç aidiyyatım yoxdur, bu daha yaxşı olardı şahmat federasiyası cavab. Mr. Mahir to address because he has to address the question. Mən çalışarım. Mən bildiyimə qədər bu artıq yubiley bir yarışda 10-cu dəfə Dünya Kuboku keçirilir və ölkələrin sayına baxsaq, ölkə hansı ölkələr bu tədbiri keçirdiblər, təşkil ediblər. Görərsiniz ki, mən tamamilə doğru bir
şey söyledi. Yalnız 5 ülke indiğine kadar bu yarışları geçirildi. Bu Rusya, Azerbaycan, yerden hatırlamıyorum. The five hosted Gürcistan'da judges, bir defa oldu. 3, Georgia, Azerbaijan, Russia has hosted, and two more other countries, right? 5 idi ben saydığım kadar 5 There are ülke. five countries that hosted, right? These. Tabii ki ben de bir beynəlxalq kurumun rəhbəri kimi burada bir nə hiss edirəm. Bu həmin ölkələr götürürlər ki, birincisi bunun şərtləri var, dünya kurumun keçirmə şərtləri var və bu şərtlərə uyğunlaşmaq lazımdır. To follow, there are certain major terms and conditions that all the hosting countries must certainly follow too. Mən tərəfimdən bir bazı ciddi çıxmasa, mən düşünürəm ki, Azərbaycanda tədbirlər doğrudan da çox yüksək səviyyədə keçirilir və bu yanlış şahmat deyil, digər idman növləridir. Bu illəri siz təqdiminizdə baxıb, yalnız bu illəri görün Azərbaycan nə qədər yarış keçirilir. Hansı ki, dünya çempionatı da olub Azərbaycanda, Avropa çempionatı da olub, dünya kubuklarında olub. Bu yəni bitməyib, birincisi, bundan sonra bilirsiniz ki, növbəti ayda da dünya çempionatı gözləyir, digər dünya çempionatı hansı ki, Olimpiya oyunlarından kvalifikasiya lisenziya xarakterlidir. O da böyük bir yarışdır, 100 ülkeden artıq bilirsiniz ki, artıq dünya çempionatı seçilirdi. And of course, I don't want to really sound immodest as the Minister of Sport and Youth, but nevertheless, indeed, Azerbaijan has been a country celebrated to be organizing such international events on a very top level. And this year alone, if you take a look at the calendar, Azerbaijan has hosted and is going to host many sport events across many disciplines, not just chess, European, many other regional as well as international games. And yet, in next month, Azerbaijan will also host another, international hosted event in Azerbaijan that certainly such as in shooting, which is going to invite more class from more than 100 countries. Mən sizi yormaq istəmirəm, amma baxsaq ki, biz gənc ölkə üçün, 32 yaşı olan bir ölkə üçün doğrudan da çox iddialı hər bir yarışlara və Avropa oyunlarından tutmuş, misal devam edir bütün o möhtəbər yarışlar hansı ki bugünə qədər keçirilib və bugünləri bizim idmançılarımız Universiadada yenə də böyük bir nümayəndə heyəti ilə qatılıblar. Yəni qeyd etdiyim kimi burada təbii ki ölkəmiz və cənab prezident bunu dəfələrlə söyləyib ki, Azərbaycanda idman dövlət siyasətidir. Yəni ki, ən yaxşı cavab edər sonluğu olur. And of course, given Azerbaijan 32-year-long, just a fledgling country's independence, Azerbaijan has been and is quite ambitious in terms of organizing the events in the best possible conditions and terms. And of course, as President himself has stated that sport is the government state policy that Azerbaijan is adamantly pursuing and is going to pursue in the future as well. Sadece olarak Farid müəllim dediklərinə əlavə etmək istəyirəm ki, fikrət güzəllik kriterlər barədə soruşdu. Əlbəttə bunlar bəllidir. Farid müəllim artıq ümumludur. Bu vizanın asanlığıdır. Bu ölkəyə təyyarənin reislərinin marketlarının asan olmağıdır. Bu otelin mükəmməl yaxşı olmağı, yəni qəbul şəraitinin, bu qidanın müəyyən səviyyədə olmalıdır. Bu idman zalı, oyun zalının təşkilatıdır. Bunlar hamısı birlikdə belə qiymət çıxartmaları, mülahizə etmək. Əlbəttə özümüz barəmizdə böyle bir şey deyirəm və kənardan söylənirlər. Bütün bu amillərin bizə toplamı hər hansı buraya digər mülahizə iləri sürməyə imkan verir. But to address the previous question to Mr. Fikret, because indeed I am not the one to judge in terms of the top level organization, but there are certain pre-established criteria in terms of organizing events of such scale, such as visa facilitation being one of those, the number of the flights that have been increased recently back and forth to Azerbaijan, hotel, boarding accommodation, the food and the places of the sport venues, alongside many other amenities that must be secured by and large in order for the country to secure their host country status. Secure dedikdə və vizaları var mənim dedikdə bir şey də əlavə edeyim ki, siz yəni ki, görürsünüz ki, dünyada proseslər xüsusən də son ildə gedir və Azərbaycan məhz o ölkələrdən biridir ki, haradakı o müqavilədə olan şərtlərə riayət edir.
ve bugünleri biz yarışlar geçirirse ve biz her defa hem o secure həmişə təhlükəsizlik təmin etmişik və buraya hər bir ölkə rahat şəkildə heç bir problemsiz bütün idmançılara biz də indiyənə qədər bütün yarışlarda verilmişdir. Bilirsiniz ki, son zamanlar bu bəzi ölkələr üçün problemdir və hətta bəzi ölkələrdən beynəlxalq federasiya yarışlar ona görə götürürlər ki, bəzi idmançıların vizalarını ölkəyə girişini təmin edir. And the minister just said, speaking of the visa facilitation and overall safety and security in the country, that are also two major underlying factors for Azerbaijan to organizing and hosting such events. And the visa facilitation and granting visa for Azerbaijan has never been a problem for Azerbaijan. Apparently, granting visas to some players has been a problem to other countries, but which hasn't been the case for Azerbaijan. That has certainly streamlined the process of granting Azerbaijan the status of hosting country. Shahid, thank you very much. Шабнам Радимова, CBC International. У меня вопрос к Teimour, Radjabovу и Gunay. Турнир будет длиться практически месяц. Времени для отдыха будет очень мало. Как вы думаете, с какими сложностями вы столкнетесь? Sual şahmatçılara da turnir bir aya yaxın devam edir. Hansı çətinlikləriniz şahmatçı bu müddətdə? So the question goes to Mr. Teimour and Ms. Gunay, a chess player, said this tournament is going to last about a month. Relentlessly, pretty much without a rest. So what kind of challenges are you expecting to face, if any? So I would say that the hardest thing here is just to stay for 1 month, more or less. And otherwise, I don't see any problems staying in my hometown and my home country for as long as possible, always. I'm always happy to. What I see by the new regulations by FIDE is that many countries around the world are now moving towards the 4-day working schedule, working week, yeah. Artık File'ye qaydalarına əsasən demək olar ki, bir sıra ölkələrdə 4 iş birliyi həftəsinə doğru bir keçidin şahidi oluruq. But FIDE is very specific in some way, and probably we're moving towards the 7-week day schedule. FIDE isə biraz sanki əksinədir, biz 4 deyil, FIDE qaydalarına əsasən biz həftədə 7 gün bir iş qrafikinə keçirik. But I have to say I have no objections about it. Buna da etirazım yoxdur. I'm certainly happy about recent developments in FIDE, and they're doing a great job. FIDE'nin əslindəki son qəbul etdiği qaydalar mənim faydalar məmnun edir və çox razıyam. So I'm sure with a lot of friends, with the family, with all the fans, of course, with all the media, with all the representatives in Azerbaijan that I know quite well, I'm super happy to be here always, and will be very glad if I can make it as far as possible. Tam əksinə buradakı dostlarım, tanışlarım, ailə üzvlərim və medialarla tanıdığım insanlar bir arada olmaq və mümkün qədər də irəliləmək mənim üçün kifayət qədər məmnun edici bir amil olacaqdır. Also have to say that I'm very happy to see a lot of fans. Sometimes it's the hardest thing for me in Baku because I don't have spare time, because there are so many people, so many kids, so many all the fans are coming and taking a lot of photos and everything, but I'm so happy about it, and certainly in Azerbaijan I'm just feeling like a superstar always when I'm coming here, and that's a really pleasant feeling. I just missed it a lot. Məmnun edən başqa bir faktlardan da biri azarkeşlərin sayının çox olmasıdır. Xüsusi az yaşlı uşaqların mənə yaxınlaşmağı, misal üçün şəkil çəkdirmək, avtograf götürmək kifayət qədər məmnun edir və mən də bu amili kifayət qədər xoş qarşılayıram. Mən məmnun edir ki, çox sayılı azarkeşlər var. It's just that we know that players have to play 7 days a week, but we also appreciate that chess players are not playing before noon, so we will not force anyone to play in the mornings. Maybe football, but not chess.
Olabilir futbol ama şahmıdı yok. Buyurun. Tabii ki böyle resmi yarışları ülkemizde oynamak her zaman daha çok enerji ve dikkat verebiliyor. Ancak böyle yarışlar süren Dünya Kuboku Olimpiyada olsun, bunlar benim için şahmat yarış bayramı hesap ederim ben bunları çünkü bu yarışlarda çok güzel oyunlar oynanılır ve daha hazırlıklı olmak gerekir. Ve inanıyorum ki herkes öz oyununu çok gösterecek. Tabii ki ben de burada istedim final çıkmaktı ve eminim ki bu yarış diğer genç nesle diken verecek ve onlar da bizden motivasyon alacaklar. Well, of course, I have to say that this kind of tournament, it does require a lot of energy, enthusiasm from all the players, and this tournament itself is a festivity to me. We'll be trying to, all the chess players will be trying to do their best, and certainly I will do my best to make it to the final, and I believe that this kind of tournament will encourage other young players as well in the future. Teşekkür edirik. Belki rica ederim mikrofonu bağlayaq. Sayın Games'ten bizim Dünya Kuboku'nda iştirak edilməyində. Thank you. Philip Barker from Inside the Games. A question for Mr. Dvorkovich, the President of FIDE, and also for Mr. Radjabov. First one, if I may, to what extent does this World Cup put chess back on the map after COVID? How important is it in those terms that you've got everybody here, you've got everybody in the hotel, you've got crowds coming in, spectators and so forth? Just how important is this for Operation Relaunch of international chess at a big tournament like this? And the question for you, sir, is you won this competition once before, 2019. Very few people have actually succeeded in winning it again. How do you feel that this is possible? What are your feelings about the tournament, given that Mr. Carlson is believed to be playing as well? So it's going to be a very, very tough and very high standard tournament. Belki ikinci sualla başlayayım. Teimour Bey'e verildi. Ki çok az sayıda biz görmüştük ki gerekme vardır bilmeyenler çünkü 2009. yılda Teimour Bey turnuvanın galibi olmuştu. Çok az sayıda yarışçı 2 defa bu titulu kazanır ve Cenab-ı Carlson'da oynayacağını nəzərə alır. Bu ne kadar çətin olacaktır ve birinci sual Covid, en evvel ve Covid'den sonra bildiğiniz gibi Covid müddetinden bu cür tədbirlərin, bu qədər iri miqyaslı tədbirlərin çoxlu sayda şahmatçıların, oyuncuların belə bir eyni məkanda keçirilməsi nə dərəcədə əvvəl necə idi və sonra necə oldu və ümumiyyətlə Covid'dən sonra bu tip iri miqyasların keçirilməsi ilə bağlı fikirlərinizi eşitmək istəyərdik. Yəni şahmatın populyarlığı, konkret offline rejimdə belə bir məkanlarda keçirilməsi nə dərəcədə artıq aktuallığını qazanır. Thank you for your question. First of all, we are really happy that chess is back over the world and chess players are coming all together to locations of major events. Now here in Baku, more than 300 players. As a matter of fact, the World Cup is the only event that we didn't have to shift in time due to the pandemic. We did it in Sochi back in 2021, right in the middle of the pandemic, and succeeded in providing best possible conditions for players. But again, it's critically important to have over-the-board chess all around the world, and now we have a happy combination of over-the-board and online chess everywhere. Bəli, qeyd etmək lazımdır ki, şahmat lövhəsi fiziki şəkildə belə bu türlərin keçirilməsi bəli olduqca vacib elə Bakıda keçirilən turnirdə dediyimiz kimi 300-dən çox iştirakçının olması, Dünya Kubokunda iştirak etməsi buna da dəlalət edir. Və əslində deyərdim ki, Covid ilə bağlı danışarkən o ərəfədə Covid dönəmində bəlkə də yeganə olan vaxtı və məkanını dəyişməyən, təxirə salınmayan 2021-ci ildəki Soçi'də keçirilən şahmat turniridir. Xatırlayırsınız ki, kifayət qədər də çox əlverişli və gözəl şərait yaratmışdı. Amma yenə də lövhə arxasında oynanılan şahmata yanaşda biz kifayət qədər də online şahmatında necə geniş bir sərt aldığında şahit olunurlar, paralel şəkildə keçirilməsi şahit It is extremely difficult to get all people to one location from all around the world. We are really thankful to the authorities of Azerbaijan Republic for FIDE support, for helping with logistics.
and we are doing our best to make sure that all people are coming. It's far from easy, you can imagine, but we are doing our best. Bilgilerimizin fonunda da həqiqətən də bir məkanda olduqca çoxlu sayda iştirakçıların artıq bildiyiniz gibi hadisələrdən sonra toplaşmaqda bir araya gətirilməsi, istər logistika, istərsə də təşkilatçılıq kontekstindən olduqca çətindir, heç də asan deyil və bu məsələdə farklı uğurlu əməkdaşları, təşkilatçılar əməkdaşlarına görə də Azərbaycan aidiyyəti qurumlarından minnətdarlığımızı bildiririk. Yeah, so I mean, the tournament itself is like really hard, and I think it's like one of the hardest in the chess calendar. And like with or without Carlsen, certainly it's a hard thing, you know, to succeed in. And Carlsen and many other best players in the world, they were knocked out numerous of times, of course, in the very first rounds. And I think Carlsen was knocked out in Tbilisi in the second round or something like that. So it's like really a tournament where any player can beat the other one, not depending on rating, especially that you have just 2 games to play for, so any mistake can be deadly. And the thing is that I certainly understand that it's possible to win it twice, for sure, but the thing is that I will not reveal exactly the time and location where I will strike again. Və təbii ki, qeyd etməyə lazımdır ki, bu kimi turnirlər xüsusilə Dünya Kuboku da ən ağırıdır, asan deyil. Hətta qeyd etməyə lazımdır ki, kifayət qədər yüksək reytingli şahmatçılar ilk raunddan məğlub olublar, elə Carlsen'da səhv etmirsə, Tbilisi'də keçirilən turnirdə 2-ci raunddan elənmişdir, məğlub olmuşdur. Yəni burada iki oyun olduğunu da nəzərə alaraq bəzən hətta reytinglərə amil önəmli rol daşımır. Belə ki, edilən kiçik bir xəta isə bildiyiniz kimi həll edici ola bilər. Amma konkret olaraq bir məkan gəldikdən nə zaman bu günlə hələ açıqlamaq istəmirəm ki, ikinci nə zaman bu prosesdə yenə bilər. But it's certainly the most exciting chess tournament in the calendar, I think, both for the players and for the fans. Amma bir mənalı şəkildə istər şahmat oyuncuları və azarkeşlər üçün də ən həyəcanla doğru olan şahmat təqvimində bilərdiki olan turnirdir. Teşekkür ederim. Doğru, çünkü şahmatçılar Dünya Kuboku'nda biz ki iştirakçılar ve rəsmilər bir gün faslı günü futbol oyunda da çok maraqlı olur. Ben senin son sual için, please Michael, son sual. Yes, Michael Rayhart from FIDE Press. Question for Gunay. Gunay, as top seed, you have a direct bye for the second round, and your opponent will be either Alina Bibor or Zhang Jinin. So my question is, how difficult is it for you to prepare for this match without knowing which of the two will be your opponent in the game, and how will you be able to enjoy a good playing camp in view of your recent activity playing many tournaments? Could you tell us a bit about your preparation for the tournament, please? Və Günay xanıma aid sual, ikinci raundda deyəsən səhvlərimizə başlayacaq. Alina və Zhang olacaq rəqiblərdən biri və ümumiyyətlə əvvəllər də oynadığımız turnirlərin fonunda ümumiyyətlə hazırlıq prosesi ilə bağlı və hansı rəqibin olacağını da adı çəkdiklərindən kimin olacağını da bilmirik. Ümumiyyətlə bununla bağlı təəssürat və fikirlərinizi öyrənmək istəyərdik. Well, as you noted earlier, I don't know who will be my opponent, so I prepare generally. Just physical activities and general what I do daily on chess. So I try to do like the best sometimes. So let's see. We'll see in a few days how it will turn out. Ümumi hazırlıq prosesini keçmişəm, istərsə də bu fiziki hazırlıq, şahmat hazırlıqları, məşqlərini eləmişəm. Hələ ki, deyə bilmərəm, bir neçə gündən sonra bunu yəqin ki, cavabını deyə biləcəyim. Amma ümumiyyətlə götürdüyüm ümumi şahmat hazırlıqını keçmişəm. Değerli dostlar, həmkarlar, sizə təşəkkür edirəm. Rəsmi şəxslərə şahmat təşəkkür edirəm. Saat 18:00-da Dünya Kubokunun açılış mərasimində zalda hər bizi gözləyir. Təşəkkür Ladies and edirəm. gentlemen, thank you very much. At this winds up our press conference. See you at 18:00 at the local time in the opening ceremony. Thank you very much.